Salam değerli abituriyentler. Artık May ayı gelip çattı ve bir dördüncü grupların imtihanına demek olar ki bir ay kalıp bu halledici aydı. Size destek olmak maksadıyla videolar çekmeye çalışırız vaxt tapdıqca. Deməli 30 aprel tarihinde değer nəşrlərinin 11. sinifler için keçirdiği blok imtihanı sınav 7. Fizika suallarının İzahını vermeye çalışacağım. Sualların həlline diqqətlə baxın. Özünüzü də əvvəlcədən həll edib sonra yoxlasanız daha yaxşı olar. Və videonun altında link paylaşacağım və bu sualları PDF şəkildə əldə edə biləcəksiniz. Təkcə videoya baxıb keçməyin. Kanala abunə olun və bizim motivasiyamızı artırın ki, biz də sizin üçün çoxlu videolar çəkək, dəstək olaq. 31-ci sualdan izahlara başlayaq. Deməli, düz xətli hərəkət edən cismin koordinatının zaman hansı qrafiki verilib, xt verilib. Bizə deyir ki, müşahidə başlayandan 0, t2 zaman aralığındakı cismin sürətinin t2, t4 aralığındakı sürətinə nisbətinin modulunu hesablayın. Bilirsiniz ki, düz xətli hərəkətdə cismin sürəti gedilən yol bölünsün zaman düsturu ilə tapılır. Burada mötərizənin içərisində verib bölgülə arası məsafə eynidir. Biz x-i metrlə ifadə edirik. Bir bölgü 1 metr kimi baxarıq. T oxu üzərindəki bir bölgüyə də 1 saniyə kimi baxarıq. Deməli, cisim 0, T2 aralığında gördüyünüz kimi nə qədər zaman sərf edib? 2 saniyə. Deməli, onun getdiyi yol isə son və başlanğıc koordinatlarının fərqinə bərabərdir. Buradan da görürsünüz ki, 6 bölgü yol gedib. Buna S1 deyək, burada T1 deyək. Deməli, növbəti T2, T4 aralığında da 2 bölgü zaman sərf olunub. Buna da 2 saniyə deyək. Gedilən yol isə buradan görürsünüz ki, S2 neçə bölgüdür? 3 bölgüdür. Deməli, bizdən sürətlərin modulların nisbətini soruşur. V1 böl V2. Görürsünüz ki, zamanlar eynidir. Deməli, sürətlər zamanlar eynidir. Sürətlər gedilən yolundan düz asılı olacaq. S1 bölünsün S2. Birincinin getdiyi yol 6 xanadır. Biz buna 6 metr deyərik. Zaman da 2-dir, onsuz da 2-də ixtisar olunur. S2 də bərabərdir 3-ə. 3 bölgüdür. Cavab olar 2. 32-də çevirəcə bərabər sürət hərək edən cismin bucaq sürətinin tezlikdən asılılıq qrafik hansıdır? Omega bərabərdir 2πn. Düsturuna əsasən omega n-dən düz asılıdır. 33. Maraqlı sualdır. Qüvvə vektorları təsvir olunub. Bu vektorlar arasındakı bucağı bilmədiyimizə görə onların x və y qoxu üzrə proyeksiyalarına baxacaq. Deməli, F1 qüvvəsinin x qoxu üzrə proyeksiyası F1, x deyək buna. Neçə bölgüdür? Gördüyünüz kimi 3 bölgüdür. Hər bölgü 3-dürsə, 3-ü 3-ə vururuq, olur 9 N. F1 vektorunun y qoxu üzrə proyeksiyası F1, y. Gördüyünüz kimi burada da bir bölgüdür. Bir bölgü də 3 N'dur. Eyni ilə F2 vektorunun x və y qoxu üzrə proyeksiyasına baxaq. F2 vektorunun x qoxu üzrə proyeksiyası gördüyünüz kimi bir bölgüdür. Buna F2x deyəcək. Bir bölgü 3 N'dur. Yazıram 3 N. F2-nin y qoxu üzrə proyeksiyası da proyeksiyasının modulu deyək biz. Çünki yekun qiymətini tapanda bizə lazım olacaq. Burada F2Y deyəcəm. F2Y-də 4 bölgüdür. 4 vurulsun 3 bərabərdir 12-yə. Deməli, burada sadələşmə aparsaq, yuxarı yönəlib, yuxarı 3 N, aşağı, deməli 12 N, sağ tərəfə isə sağ tərəfə isə 3 N və 9 N qüvvələr yönəlib. Bunun arasındakı bucaqları da göstərək. Yuxarı 3, aşağı 12-dir. Deməli, bu ikisinin əvəzləyicisi
aşağı yöneler ve 9 Newton olar. 3 ile 9'un her ikisi eyni istiqamətdədir. Əvəzləri için tapmaq için onları topluyoruz. Bu da eləyər 12 Newton. Deməli 12 Newton sağa, 9 Newton aşağı. Bu qüvvələrin əvəzləyici F əvəzləyici bərabər olar kök altında 12'nin kvadratı üstə gəlsin 9'un kvadratı. 12'nin kvadratı 144, üstə gəl 81. Bu da edilir kök altında 225. 225'den de kök 15 çıxır. Bizden tercihi soruşurlar. A da beraberdir. F əvəzləyici bölüm. Yəni 15 bölünsün 5 beraberdir. 3 metr bölünsün saniyə kvadratı. Doğru cevap A. Aşağı yuxarı atılmış cismin hündürlüyünün zamanası grafiği verib cismin maksimal qalxma hündürlüyünü tapın. Deməli, buradan görürük ki, cisim ikinci ve dördüncü saniyelerin sonunda eyni hündürlükte olub. Onda biz H maksimal tapmaq üçün T qalxmanı hesablaya bilərik. T qalxma 2 ve 4. saniyenin tən ortasına düşdüyünə görə yaza bilərəm ki, T qalxma bərabərdir 2 üstə gəl 4 böl 2. Deməli 6 böl 2 bərabərdir 3 saniyə. H maksimalın düsturlarından biri də R vurulsun T qalxma kvadrat böl 2'dir. 10 bölü 2 vurulsun 3'ün kvadratı 9. 90 bölü 2 beraberdir 45 metre. Doğru cevap Y. Növbəti sualda liftin döşəməsində sükunətdə olan cismin çəkisi P0 deyək buna. P0 50 Newton'dur. Liftin aşağı istiqamətdə 2 metr saniyə kvadrat tərzi hərəkət etdiyini bilsə, çəkisi necə dəyişər soruşur. Deməli, tərzi aşağı yönəlibsə, onda çəki bərabərdir M vurulsun J minus A-ya. Sükunətdəki çəkisi də M J-dir. Deməli, bunları əvvəlcə tərəf-tərəfə bölərik. Son çəkini əvvəlki çəkiyə bölsək, M vurulsun J minus A bölünsün mg. Buradan m'ler ixtisar olunur. J 10'dur. 10 çıx 2 8 bölünsün. Deməli 10. Bu da elədir 0 10'da 8. P'ni taparıq. P bərabərdir 0 10'da 8 P 0. 0 10'da 8 vurulsun 50. Bu da eləyər 40 Newton. Əvvəl çəki 50 Newton idi. Sonra oldu 40 Newton. Fərq neçədir? 40 çıxılsın. Sondan əvvəlini çıxırıq. 40 çıxılsın 50 bərabər mənfi 10 Newton. Fərqin mənfi olması o deməkdir ki, deməli çəki 10 Newton azalıb. Cisim maya müstəvizlə sabit tərzi aşağı doğru sürüşür. Maya müstəvi üzərindəki cismə təsir edən sürtünmə qüvvəsi hansı istiqamətdə yönəlir? Sürtünmə qüvvəsi nisbi hərəkətin əksinə yönəlir. Deməli, burada olacaq sağ yuxarı künc, yəni D variantı. 37. Tarazlıqda olan çəksiz lingə təsir edən qüvvələrin N bölünsün F-ki nisbətini hesablayın. Tarazlıqda olduğuna görə, deməli, bunların momentləri bir-birinə bərabər olmalıdır. F1-in F2-nin. F1-in qolu 2-dir, F2-nin qolu da 4-dür. Deməli, yaza bilərik. Momentlərin bərabərliyinə əsasən N-in momenti 0-dır, çünki dayaq nöqtəsindən keçir. Deməli, 2 vurulsun F1 bərabərdir 4 vurulsun F2. Buradan da görürük ki, F1 bərabərdir 2 F2-yə. Tarazın birinci şərtinə görə qüvvələrin əvəzləyici də 0 olmalıdır. Yəni N bərabərdir F1 üstə gəl F2 olmalıdır. F1-in ifadəsini yazsam 2 F2 üstə gəl F2. Bu da eləyər 3 F2. Bizdən N böl F2-ni soruşur. Hər tərəfini F2-yə bölsək qalar 3. Doğru cavab Y.
İki kilogram kütləli cismin sürət zaman tənliyi V bərabər 10 çıx 2 T-dir. Üçüncü saniyədə cismin impulsun modunu tapın. Bilirik ki, P bərabərdir. M vurulsun V-dir. M 2-dir. V-də də V-nin tənliyi yazsaq, 10 çıxılsın. 2 vur. 3. Ondan 6 çıxsaq 4. 2 vur 4 bərabərdir 8. Kilogram vurulsa metre bölü saniye. Suyu otocağının sahəsi 2S olan qabdan otocağın sahəsi S olan digər qaba tökdükdə hidrostatik təzyiq necə dəyişər? Bilirsiniz ki, maye formasını saxlamasa da həcmini saxlayır. V bərabərdir əvvəlcə V1 deyək ona. 2S vurulsun H'dır. Mayenin dar uzun qaba tökdükdə V2 bərabər olacaq. S vurulsun. Buna bir H2 deyək. Həcm dəyişmədiyinə görə sahə azaldığından, yəni S vurulsun H2 bərabərdir 2S H'dır. S'ləri ixtisar edərik və buradan görərik ki, H2 bərabərdir 2 H'a. Hidrostatik təzyiq P bərabərdir Rho J H olduğundan əvvəlcə yaza bilərik P1 bərabərdir Rho J H, P2 bərabərdir 2 Rho J H. Deməli, təzyiq 2 dəfə artar, çünki hündürlüklə düz mütənasib asılıdır. 40. Təzyiqi 12 kilopaskal olan verilmiş kütləli ideal qazın həcmi 45 idi. 30'a kadar izot nedir burada? 45 kub santimetreden 30 kub santimetre kadar izotermik olarak sıkılır. T sabittirse, T konstant olduqda P1 vurulsun V1 beraberdir. P2 vur V2. P1 verilib bize 12'dir. Həcm 45'dir. P2-ni bilmirik, V2 de 30'dur. Buradan ixtisarlar eləsək, deməli neçə qalar? 45 ilə 30'u ixtisar eləsək, burada 2, burada qalar 3. 36'ını da deməli bölsək 2'ye 18 kilo paskal var. Bizden ne kadar arttığını soruşur. Delta P beraberdir. P2 çıxılsın P1. Təzyiqin son qiyməti 18 idi. Əvvəlkisi 12 fərq 6 kilo paskal olar. Doğru cevap D. Verilmiş kütləli qazın bir halından iki halına keçərkən xarici qüvvələrin gördüyü işi soruşur. Diqqət edirsiniz, V ilə P-nin yerləri fərqlidir. Çox vaxt yuxarıda P, aşağıda V olurdu. Əsas məsələ nədir? Burada V sabit deyil, V dəyişir. V dəyişirsə iş görülür. Deməli, P-nin V-dən asılı qrafikində fiqurun sahəsi bizə qazın gördüyü işi verir. Burada qazın gördüyü iş nəyə bərabər olacaq? 8 vurulsun 6. Yəni 8 vur 6 bərabərdir 48. Deməli, col deyək buna. Xarici qüvvənin gördüyü iş də əks işarə ilə qazın gördüyü işə bərabərdir. O da bərabər olacaq mənfi 48 cola. Doğru cavab Y. Verilmiş uzunluqlu deformasiya olmuş rezin çubuqdakı mexaniki gərginliyi mütləq uzanmadan asılı qrafik hansıdır? Sigma bərabərdir F bölünsün S-dir. F-in əvəzinə K vurulsun delta L yazarıq bölünsün S. Deməli, burada görürük ki, sigma delta L-dən düz asılıdır. Doğru cavab Y. Şərti işarədə göstərilmiş hansı cihaz dəyişən cərəyanı düzləndirmək üçün? Dəyişən cərəyanı düzləndirən cihaz ya vakum diodudur, ya da ki yarım keçici diyordur. IUT hansı fiziki kəmiyyətin düsturu? Deməli bu işin düsturudur. Çünki I vur T Q-nü verir. A bərabərdir Q vur U. Q-nü əvəzin IT yazsaq
Onda U'ya vursaq nəyi taparıq? Cərəyanın işini taparıq. Burada 45 maraqlı sual tiplərindəndir. Buna diqqət edin. Deməli, burada kondensatorun lövhələr arasındakı gərginlik verilib. Sarğacın bir də rezistorun gərginliyi verilib. Bizdən ümumi gərginliyi soruşur. Fikirləşə bilərsiniz ki, bunlar arzı birləşib toplayarıq. Qətiyyən bunların qiymətlərinin olduğu kimi toplaya bilməzsiniz. Onları ancaq necə toplaya bilərsiniz? Kök altında bu R-in kvadratı üstə gəlsin. UL, UC çıxılsın. Burada UL mötərizə kvadratı. Deməli, bu R-in kvadratı, yəni 30-un kvadratı olacaq. UC-dən UL-i çıxsa 65 çıx 25, 40 eləyir. Bu da 40-ın kvadratıdır. Pifaqo ədədləridir. Bu da olacaq 50 volt. Bu suallara xüsusi diqqət edin. İnduksiyası 12 test olan bir cisim magnet sahəsində yerləşmiş sahəsi 0,5 kvadrat metr olan konturdan keçən magnet sərini hesablayın. Bir kontur çəkik bura ixtiyari. Normalını çəkək. Deyir ki, magnet induksiya vektorunun kontur müstəvisi əmələ gətirdiyi bucaq verilir bizə. Bizə verilən bucaq, bax, buradır, 53 dərəcə. Düsturda isə alfa, B ilə N arasındakı bucaqdır. Yəni, fi bərabərdir, B, S, kosinus, alfa. Düsturun əsasən təyin olunur, B 12-dir, S 0,5-dir, bunu 2-də 1 kimdə yazmaq olar. Burulsun kosinus alfa, bu 53-dürsə, bu tərəf olacaq 37. Cəm 90 dərəcə olmalıdır. Kosinus 37 də verilib bizə 0,8-dir. Deməli, 12-ni bölsəm 2-yə 6. 6 vurulsun 0,8 bərabər olar 4,8 Weber-ə. Doğru cavab Y. 47. Rəqs konturunda kondensatorun elektrik tutumunu 8 dəfə azaldıb. Tutumu 8 dəfə azaldıb. İnduktivliyi 2 dəfə artırsa tezlik necə dəyişər soruşur. Tezliyin düsturunu bilirik. 1 bölünsün kök altında, yəni 1 bölü 2 pi kök altında LC-dir düstur. Deməli, S-ni 8 dəfə azaldıb R-i 2 dəfə artırsaq onda məxrəc necə dəyişər? 8 dəfə azaldıq, 2 dəfə artırıq, 4 dəfə azaldıq, 4-dən də kök 2 çıxar. Bu 4 dəfə azalırsa, kök altında 2 dəfə, 4-dən 2 çıxsa, 2 dəfə azaldığına görə tezlik 2 dəfə artar. Doğru cavab A variantı. Deməli, dəyişən cərəyan dövrəsində cərəyan şiddətinin zamanası qrafiki verilib, dövri tezliyi soruşur. Burada diqqət edin. Omega bərabərdir, 2 pi bölünsün T. Bilirik ki, period iki qonşu qabarıq arasındakı zamandır. Yəni, o da uyğun gəlir 4 saniyəyə. 2 vur 3 böl 4. 6 böl 4, 1,5 Hz'dir. 49. Havadan suya keçən işıq şüalarının hansının sudakı sürəti ən böyükdür? Bilirik ki, qırmızı rəngli şüanın maddədə yayılma sürəti ən böyükdür, demək olacaq burada 1. Aşağıdakilərdən hansı səpici linzadır? Səpici linzada orta hissəsi nazik olur, yəni çökük linza olmalıdır. Demək olacaq burada 2, 3, 5. B variantı. 51. N bərabər 3-cü səviyyədə olan hidrogen atomu neçə müxtəlif tezlikli kvant şüalandıra bilər? Deməli, bunun şüalanmaların sayının tapılma düsturu var. N vurulsun, N minus 1 bölünsün 2. Yəni, 3 vurulsun, 3 çıx 1 böl 2. 2-lər ixtisar, onda qaldı neçə? 3. Doğru cavab C olar. 52-də fotonların metaldan qopardığı elektronların sayı N və kinetik enerjisinin maksimal qiyməti üçün bu sürüşü biraz Y kinetik maksimum üçün uyğun variantlara ifadələri qeyd edin.
Vahidi elektron volttur. Tabii ki bu enerjinin işin vahididir. Skalar kemiyettir. Skalar say, yani skalar olacaktır. Kinetik enerji skalar kemiyettir. Bu iki ortaktır. Düşen ışığın tezliğinden asılı değil. Say asılı değil tezlikten. Düşen ışığın tezine hattı asılıdır. Kinetik enerji. İntensivlikten asılıdır. 5. Deməli cevap necə olacaq? X'a uygun gəlir 3, 5. Y'a 2, Z'a 1, 4. Y variantı. Açan sözlerden istifadə edib mətni tamamlayan. Elektrik cərəyan sərbəst elektron nizamlı hərəkəti nəticəsidir. Bu ya vakum olmalıdır, ya da ki metallar. Deməli bizdə metallar verilib. Sonra elektrik cərəyan müsbət və mənfi yonların hərəkətinə ibarətdir. Bu elektrolitlərə aiddir. 4. Sonra elektrik cərəyan elektron müsbət mənfi yon. Bu üçü birində olan qazlardır. Sonra temperatur artdıqca metal naqilin müqaviməti, metalın müqaviməti temperatur artdıqda artır olmalıdır. Elektrolitlərdə isə azalır. Bəli, üçü də bu şəkildə yazdıq. İnduktivlik 0.5 Henry olan sayğacdan keçən maqnit seli Fi 4 Weber olarsa maqnit sahəsinin enerjisini hesablayın. Deməli, maqnit sahəsinin enerjisi Fi kvadratı bölünsün. 2L düsturuna əsasən təyin oluna bilər. Fi'nin kvadratı 16. 2 vur 0 tam 10.5. Bu da 1 eləyir. 16'ın 1'e bölündə 16 joule edir. 2 monokromatik işıq şuasının interferensiya nöqtəsində qədər yollar fərqi, deməli 0.5 lambdadır. Fazalar fərqini tapın. Fazalar fərqi ilə yollar fərqi arasında belə bir düstur var. 2 pi bölünsün. Lambda vurulsun delta r. Deməli yerinə qoya bilərik buradan. Nəyi? Yollar fərqi verilib. 2 pi bölünsün lambda vurulsun 0.5 lambda. Buradan lambdalar ixtisar olunar. Qalar nə? 1 pi, yəni 3. Fazla fərqi 3 olar. Deməli, şəkildə fotoeffektin təsiri yaranan cərəyan şiddətinin gərginlikdən asılı qrafiki verilib. İntensivlik və tezlikləri arasında hansı münasibət doğrudur? Bilirsiniz ki, saxlayıcı gərginlik maksimal kinetik enerji tezlikdən asılıdır. Saxlayıcı gərginlik eyni olduğuna görə tezliklər bərabər olmalıdır. Deməli, intensivliklə də doyma cərəyanı düz asılıdır. Burada görürsünüz ki, i doyma 2, i doyma 1-dən böyükdür. Ona görə i2, i1-dən böyük olmalıdır. Doğru cavab 3, 4. 57. Elektron bir cisim elektrik sahəsində AB, AB, BC və CA trayektoriyə üzrə hərəkət edir. Uyğunluğu müəyyən eləməliyik. Deməli, əvvəlcə AB-dən başlayaq. AB, mənfi yük sağ tərəfə hərəkət edir. Və ona təsir edən qüvvə hərəkətin əksinə yönəlir. Deməli, bu qüvvənin gördüyü iş mənfi olmalıdır. Elektrik sahəsi mənfi iş görür. A. Elektrik sahəsi mənfi iş görürsə, potensial enerji artmalıdır. Dedik ki, A bərabər mənfi W potensial. Deməli, uyğun gələcək burada AY. BC-də, BC-də qüvvə ilə sürət bir-birinə perpendikulyardır, görülən iş sıfırdır. Yazılan burada C. İş sıfırdırsa potensial enerji də dəyişməz. Yanına da D-ni əlavə edirik. C-dən A-ya gələn zaman isə görülən iş necə olacaq? Müsbət. O da 3-ün qabağına yaza bilərik. Deməli, 1 A-y, 2 C-d, 3 B. 58-də bu yeni tipli suallardır, situasiyanın əvəzinə verilən və fərqli mövzulardan olur. Bu suallara diqqət edin, çünki ən çox balı situasiya əvəzinə götürülmüş suallar verir. EHG-si 14 volt. Daxili müqaviməti 2 ohm olan sabit cərəyan mənbəyindən
Xarici müqaviməti R bölü 5 olan lampadan və K-çarından ibarət dövrə yığılıb, açar 1 vəziyyətindədirsə, yəni 1 vəziyyəti açarın açıq olduğunu göstərir. 2 vəziyyətinə gətirdikdə voltmetrin göstərişi necə dəyişərdir? Deməli, açar açıq olduğuna görə U1 bu epsilonu göstərir. Mənbənin EEG-si nə qədərdir? 14 voltdur. Açar 2 vəziyyətinə gətirəndə o gərginlik düşküsünü göstərir. Onu da epsilon vurulsun R bölünsün R üstü gəl R düsturu ilə hesablaya bilərik. 14 vurulsun xarici müqamət 5-dir. 5 üstü gəlsin daxili müqamət də 2-dir. Yuxarıda 70, aşağıda 7. Neçə elədi? 10 volt. Bizə deyir voltmetrin göstərişi necə dəyişir? Yəqin ki neçə dəfə dəyişir ya da ki nə qədər dəyişir soruşmaq istəyir. Biz dəfə ilə tapaq. U2 bölünsün U1. 10 bölünsün 14. Deməli, belə yaza bilərik. 1 tam 14 dəfə azalır deyə bilərik. Və ya delta U bərabərdir 10 çıxılsın 14 bərabərdir mənfi 4 volt. Bu deməkdir ki, gərginlik 4 volt azalır. Hər ikisi doğru cavab ola bilər. Deməli, bir cisim sahəsində verilmiş radiuslu çevrə üzrə hərəkət edən zərrəciyə təsir edən Lorentz qüvvəsi 4 mikronewtondur. Zərrəcin kinet enerjisi 13 mənfi 7 joule olarsa cızdığı çevrənin radiusunu hesablayın neçə santimdir. Deməli, kinetik enerji bərabərdir F Lorentz vurulsun R böl 2 düsturu var. Mərkəzə qaçma qüvvəsinin düsturundan tapılır. Bizdən radiusu soruşurlar. Radius bərabərdir 2 W kinetik bölünsün F Lorentz. 2 vurulsun enerji 10 üstü mənfi 7'dir. Qüvvə də 4 10 üstü mənfi 6'dır. Yuxarıda deməli 0 tam 10'da 5. 10 üstü mənfi 6 yuxarı qalxanda müsbət olur. O da olar neçə? 10 üstü mənfi 1. Deməli bu elədir 0 tam %5. 5 10 üstü mənfi 2 metr. O da bərabərdir 5 santim. Çünki cavabları santimetrlə soruşurlar. Gəldik sonuncu suala. Burada görürsünüz ki, çökük güzgülü cisim 2 qat fokusdan, yəni R-dən uzaqdadır. Buna 2F də yazmaq olar. Xəyalın harada və necə alındığını soruşur. Şüaların yolunu bilmək lazımdır. Bir paralel şüa göndəririk. Daxildə qayıdaraq F-dən keçir. Digər şüanı da göndərə bilərik qütb nöqtəsinə. Qütb nöqtəsinə düşən şüa simmetrik olaraq qayıdır. Deməli, şüalar harada kəsişir? Şüalar kəsişir O ilə F-in arasında. Və xəyal necə alınır? Həqiqi tərsinə çevrilmiş və kiçildilmiş alınır. Deməli bizə harda deyirdi? Deməli harda alınacaq xəyal? Deməli F ilə E-nin arasında və ya F ilə 2F-in arasında. Hər ikisini yazsaz doğrudur. Beləliklə videonun sonuna çatdıq. Ümid edirəm ki, bu video sizin üçün faydalı olacaq. Hər birinizə imtahanlarda uğurlar arzulayıram.